Vaxtınız xeyir əziz izləyicilərimiz. Sizlərə 2001-ci ilin BMW E46 gövdəsini təqdim edirəm. Avtomobilimizin mühərriki 2.2 qoşa vanos, avtomat, korobka, motor, korobka, передок, rulovoy tam olaraq qaydasındadır. Heç bir problemi yoxdur. Kuzovda qəti olaraq udar yoxdur. Боковой, lonjeron, stoykalar, hər bir şey tam olaraq qaydasındadır. Kosmetika qaydasındadır. Kosmetikaya belə ehtiyacı yoxdur. Avtomobilimizin üzərinə 18-lik orijinal BBS disklər quraşdırılıb. Nə salonu zəhmət olmasa 4 təkərin 4-ü də tam olaraq qaydasındadır, təzədir. Avtomobilimizin arxa salonu gördüyünüz kimi vinillə mebel hissəsi üzlənilib. Salon tam olaraq qaydasındadır. Heç bir cərə söküyü yoxdur. Tam rahat oturacaqları var. Ön salonu da sizlərə təqdim edək. Deməli, əziz izləyicilərimiz, bir daha qeyd edirəm. Motor, korobka, передок, rulovoy tam olaraq qaydasındadır. Kondisioner peçdə işləkdir. Gördüyünüz kimi ön oturacaqlar qırılandı. Korobka vurma gecikməsi yoxdur. Orijinal Pioneer maqnitofon quraşdırılıb üzərinə. Belə bir gözəl X5 rulu quraşdırılıb. Rulovoy tam olaraq qaydasındadır. Gördüyünüz kimi. Avtomobilimizin qiyməti, əzizlərimiz, 12.600 manata. Kimə maraqlıdırsa, səhifəmizdə qeyd olunan nömrə ilə əlaqə saxlaya bilər. İzlədiyiniz üçün təşəkkürlər.